ölkəmizə və xalqımıza qarşı təcavüzkar siyasətlə bəslənən İrəvan müharibədə itkin düşənlərlə bağlı məsələdən hər dəfə yayınmağa çalışır. 4000-ə yaxın Azərbaycanlının həlak olub olmadığını Ermənistan tərəfi konkret bilir. Lakin İrəvan itkin düşən azərbaycanlılarla bağlı 3 meymunu oynayaraq beynəlxalq hüququ kağız üzərində saxlamağa davam edir. Ermənistan 1-ci Qarabağ müharibəsində itkin düşmüş azərbaycanlılarla bağlı məsələlərə bu günə qədər hər hansı bir formada aydınlıq gətirməməsi və bütün bu məsələlərdən yayılması əslində beynəlxalq humanitar hüququn və onun tərkib hissəsi olan Cenevrə konvensiyaların kobud şəkildə pozulmaz. Və itkin düşmüş şəxslərlə bağlı məsələlərə aydınlıq gətirməməklə əslində özünün məhz nifrət üzərində, azərbaycanlılara qarşı nifrət üzərində köklənən bir siyasət yürütdüyünü növbət dəfə nümayiş edir. Bu məsələdə Beynəlxalq Qızıl Xaç Komitəsi də Ermənistanla eyni məsuliyyəti daşıyır. Bu günlərdə Qarabağın erməni sakinləri ilə bağlı xüsusi cəmfəşanlıq göstərən komitə 3890 azərbaycanlının taleyinə biganədir. Üstəlik Ermənistanın müharibə cinayətlərinə öz dəstəyini əsirgəmir. Azərbaycanın haqq müharibəsində Füzuli istiqamətində terrorçular mühasirəyə düşərkən hayküy qaldıraraq bölgəyə gedən Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələri həmin erməniləri hadrut vasitəsi ilə çıxarmağa çalışmışdı. Komitənin qanunsuz fəaliyyəti bununla da yekunlaşmır. Müharibədən sonra da Qızıl Xaç öz avtomobilləri ilə 50 azərbaycanlı qanına batan Vaqif Xaçaturyanı Qarabağ Ermənistan turuna çıxarmışdı. Beynəlxalq Qırmızı Xaç Komitəsi öz əslində səlahiyyətlərinə uyğun fəaliyyət göstərmir Azərbaycan ərazisində. Erməni separatçılarına qida daşıyır, ərzaq daşıyır, fərqli lavazimatları daşıyır. Hətta cinayətkar şəxsi öz mandatlarına uyğun olmayaraq öz maşınlarında keçirməyə çalışırlar. Müharibə vaxtı Azərbaycan ordusunun qarşıdan çıxıb öz mandatlarına uyğun olmayan şəkildə müharibəyə müdaxilə etməyə çalışırlar. Görünür, Ermənistanın müharibə cinayətlərinə göz yuman və Azərbaycanın haqlı tələblərinə əməl etməyən Beynəlxalq Qızıl Xaç Komitəsi öz mandatını erməni millətçiliyi üzərində qurub. Elə isə komitənin adındakı beynəlxalq sözü heç bir əhəmiyyət kəsb etmir. O, özünü çoxdan Ermənistan Qırmızı Xaç Komitəsi adı ilə təqdim etməli idi. Onsuz da qurumun itkin düşən azərbaycanlılara laqeyd münasibəti, o cümlədən Azərbaycan əleyhinə fəaliyyəti bu ada daha uyğundur. Rüstəm Mikayəzadə, Nurlan Ələkbərli, Nigar Etibar, ASTV Xəbər.